Bugün olduqca ciddi və maştablı informasiya müharibəsi gedir və bu müharibədə Fransanın oynadığı rol heç bir ölkəyə sığmır. Yəni Fransanın nəinki informasiya cəbhəsində, həmçinin diplomatiyada, ümumiyyətlə beynəlxalq münasibətlər sistemində Azərbaycana münasibətdə ortaya qoyduğu mövqe, yəni ermənidən daha çox erməni olmaq iddiası heç bir ölkəyə sığmır. Bugün Fransanın konkret Emmanuel Macronun tutduğu yolun yalnız bir adı var, tərbiyəsizlik. Yəni bir ölkənin digərini dəstəkləməsi qlobal səviyyədə normal haldır. Və biz də buna normal yanaşırıq. Lakin belə olan halda başqa bir dövlətə qarşı açıq tərbiyəsizlik etmək və bütün beynəlxalq normaları, hətta adi etiket qaydalarını belə görməzdən gəlmək artıq siyasət deyil. Macron sözün tam mənasında nəinki bir prezidentə, sıradan olan məmura belə yaraşmayan diletantlıq, fikrimizi bir qədər də sərt ifadə etsək, yekəbaşlıqdır. Bax, sənin bu yekəbaşlığın da Ermənistan başnazirini analoji xəstəliyə düçar edir. Əks halda Paşinyan yeni il müraciətində 19-20 sentyabr antiterror tədbirləri ilə Qarabağı tamamilə itirdiklərinə görə Ermənistan xalqından üzr istəməzdi. Yaxud sabiq prezident Robert Köçəryan 2023-cü ili faciəvi il adlandırmazdı. Eləcə də Serjik Sarkisyan tərəfdarları Ermənistan öz xalqı üçün böyük həbsxanaya çevrilib tezisini irəli sürməzdi. Ən nəhayət Katolikos 2. Qaregin ölkənin ictimai televiziyası ilə xalqa ənənəvi müraciətindən imtina etməzdi. Deməli, Ermənistan hakimiyyəti və yaxud da Ermənistan başbilənlərinin ruhunda, düşüncəsində, qəlbində hələ də separatizm dalğası var, mövcuddur. Bir sözlə, bugün məhz kənar təsirlər nəticəsində hakimiyyət komandası xunta və kilsə timsalında radikal qanadla qarşı-qarşıya dayanıb.